fitrətdə qoyulub. Fitrət tanıyır bütün vacibləri və fitrət bütün haramları tanıyır. Test eləmək istəyirsə, hər hansı bir insan ilk dəfə günah eləyəndə fitrət nə olur? Narahat olur. İçərdə bir daxili narahatçılıq keçirdirsən. Vicdan başlayır səsin qalxızmağa. Eləmə olmaz, yaxşı deyil, filan filan. Sən onu əgər davam eləyirsənsə, onun ağzına torpaq atırsan, o çapalayırsan, onu bastırırsan, qız uşaqlarını ərəblər diri-diri bastıran kimi. O çapalayır, vicdan deyir, eləmə, sən onu torpaqlaya, diri-diri nə inirsən? Bastırırsan ki, Allah-u Teala Quranda buna nə deyir? Qad xavbə mən dəssəhə. Bədbaxt oldu o adam ki, mən dəssəhə diri-diri bastırdı o vicdanı. Allahın vaciblərini xalqa əmr eləyib çatdırmaq lazımdır. Bu haqda dediyimiz sözlər ki var. Əşi, mənim neyimə lazım? Əşi, cəhənnəm olsun. Deyim, niyə özümü pis eləyim? Bu kəlmələrlə Allahın o vacib buyurduğunun üstünə bir torpaq atırıq, üstünü örtürük. Baxaq görək, bizim bu əşi neyimə lazım? Bu cür biyanəli ilə yanaşdığımız Allahın vacibatının üzərində kimlər nə iş görürlər? Bir dənə Kərbəlaya baxsan kifayət eləyir. Biz bu qədər biyanə qaldığımız dinin bu maddəsinin üstündə İmam Hüseyn əleyhissalam neyi var idi verdi? Canını verdi, yarı ənsarını verdi, dostlarını verdi, əzizlərini verdi, balalarını şəhid elədilər, ailəsini əsir aldılar. Əmr-i bil məruf üstündə. Özü də elan edir ki, mənim qalxmağım bunun üstündədir. Və bunu təhlil eləməyə ehtiyac yoxdur, özü deyir, hədislərində var. Biz əmr-i bil mərufa, nəhyən-il münkərə bu cür biganə münasibət bəsləməklə artıq bildiririk ki, İmam Hüseynə münasibətimiz necədir. Bu aydın olur. Bu kişi bu işin uğrunda bu işi görüb, biz isə deyirik, mənim nəyimə lazım.